Salam, müzakirə saatının dəyərli izləyiciləri. İlk olaraq məlumat verim ki, hazırda yayımını izlədiyiniz müzakirə saatı layihəsi Yeni Azərbaycan Partiyası Neftçilər Rayon Təşkilatı tərəfindən həyata keçirilir. Layihə çərçivəsində mütəmadi olaraq gündəmin aktual məsələləri, dünyada və Azərbaycanda baş verən hadisələr fonunda Neftçilər Rayonunun tanınan simaları ilə mövzu ətrafında müzakirələr aparılacaq. Bugün sizinlə ilk görüşümüzdür və bugünkü mövzumuz təbii ki, son günlər hər birimizi dərindən sarsıdan və bizə mənəvi əzab yaşatan qardaş ölkə Türkiyədə baş verən dəhşətli zəlzələdir. Mövzu ətrafında müzakirə üçün Neftçilər rayonunun mətbu orqanı olan Gündoxar qəzetinin redaktoru Bədirə xanım Niftalıyeva və Gəzlər İnkişaf və Karyera Mərkəzinin Neftçilər rayon nümayəndəliyinin direktoru Fərhad bəy Baxışov qonağımızdır. Bədirə xanım, Fərhad bəy, xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür. Artıq hər birimizə məlumdur ki, fevral ayının 6-sı gecə saatlarında qardaş ölkə Türkiyədə çox böyük təbii fəlakət 7.7, 7.6 bal gücündə silsilə zəlzələlər baş verdi. Və bu hadisə baş verən andan etibarən biz iki dövlət arasındakı birlik və həmrəylik özünü göstərməyə başladı. Belə ki, Cənab Prezident İlham Əliyevin dərhal Türkiyə Cumhuriyyətinin Prezidenti Recep Tayyip Erdoğan'a telefon zəngi, başsağlığı verməsi, eyni zamanda Türkiyənin Azərbaycanda yerləşən səfirliyinə səfəri çərçivəsində bütün varlığımızla Türkiyənin yanında olmasını vurğulaması, xatirə kitabına yazdığı təsirli ifadələr, təcili və təxirəsalınmaz tədbirlər həyata keçirərək humanitar yardımların göstərilməsi ilə bağlı tapşırıqların verilməsi, paralel olaraq Mehriban xanım Əliyevanın təşəbbüsü ilə Heydər Əliyev fondunun bütün imkanlarının səfərbər edilərək yardımların toplanması, işinə start verilməsi, eyni zamanda axtarış xilas etmə əməliyyatlarına dəstək məqsədi ilə bizim xilas edicilərin, bizim həkimlərimizin, canını fəda etməyə hazır olan könüllü gənclərimizin hadisə baş verən andan bugünə qədər davam edən səfərləri, hətta mən deyərdim, bizim ölkəmizdə müəyyən xəstəxanalardan açılan Mutlu Respublikasındakı xəstəxanada çarpayların ayrılması, xəsarət alanlara kömək məqsədi ilə onların müalicəsi üçün bütün bunlar göstərir ki, Türkiyə və Azərbaycanın bir-biri ilə çox sıx, möhkəm bağlılığı, qardaşlığı var. Heç təsadüfi deyil ki, ilk reaksiya verən, hadisə baş verən kimi ilk olaraq köməyə tələsən və yardımını çatdıran ölkə də məhz Azərbaycan idi. Bütün bunlar bir daha onu deməyə əsas verir ki, həm yaxşı gündə, həm çətin günlərdə dedi ki, biz Türkiyə bizim yanımızda, Azərbaycanın yanında idi. Bu çətin anlarda da biz Azərbaycan olaraq Türkiyənin yanındayıq. İstərdim ilk olaraq bu qardaşlıq nümunəsinin tarixi köklərinə, keçmişinə nəzər salaq. Bu birliyi möhkəmləndirən sınaqlardan istər harbi münaqişələr olsun, istər təbii fəlakətlər olsun, istər digər siyasi hadisələr zamanı bu dövlətlərin bir-birinə qarşı olan münasibətləri, bir-birinə dəstək göstərməsini tarixi faktlarla qeyd edək. Fərhad bəy, müəllim, mərhaba, istərdim bu barədə siz danışasınız, fikirlərinizi görüşmək xoş olardı. Çox sağ olun, Xanərə xanım, təşəkkür edirəm. Yeni Azərbaycan Partiyasının Neftçilər Rayon Təşkilatı tərəfindən həyata keçirilən müzakirə saatı verilişi ilk belə rayonumuzda keçirilən bu miqyasda layihədir. Mən layihənin gedişinə ilk növbədə uğurlar arzu edirəm. Yeni Azərbaycan Partiyasına və onun Neftçilər Rayon Təşkilatının bütün kollektivinə, xüsusilə bu layihədə çalışan kollektivə uğurlar arzu edirəm və mən əminəm ki, layihə müvəffəq olacaq. Bizi izləyən bütün izləyicilərimizi də salamlayıram. Xanərə xanım, çox aktual bir mövzu qoyulub Türkiyədəki hadisələr. Çünki Türkiyədə baş verən həmin o iki böyük zəlzələ və onun ardınca baş verən artçı zəlzələlər Türkiyə-Azərbaycan qardaşlığını və qardaş Türkiyə ətrafında birləşən qüvvələrin sayını bir daha bütün dünyaya nümayiş etdirmiş oldu. Və bu mövzu üzrə məni dəvət elədiyinizə görə də öz minnətdarlığımı bildirirəm. Həqiqətən də Türkiyə-Azərbaycan arasındakı münasibətlərin tarixi kökləri qədim, bəlkə də bir yüz illiklərə dayanır. Səmimi desək, 20-ci əsrin əvvəllərində nə Türkiyə Cumhuriyyəti var idi, nə də müstəqil Azərbaycan, Osmanlı İmperiyası idi, bir tərəfdən də Azərbaycan Çar Rusiyasının tərkib hissəsində idi. Lakin dövlətlər arasında münasibətlərin qurulması çətin də olsa, millətlər arasında münasibətlər kifayət qədər yaxşı idi. Bunu həmin dövrdə olan hadisələr və tarixi faktlar sübut edir ki, istər Türkiyənin qoşulduğu Balkan müharibəsi, istər Birinci Dünya müharibəsi, İstər daha sonra Çanakkərə savaşında Azərbaycan vətəndaşları, həmin dövrün azərbaycanlıları qardaş türkülərə yardıma qaçmışdılar. Bu yardım dövlətlər səviyyəsində deyildi. Bu yardım xalqlar səviyyəsində olan yardım idi. Bu da bizim təkcə dövlətlər yox, xalqlar səviyyəsində
hansı dövrdən itibarən başlayan qardaşlığımızın əyanı göstərilsin. Sonraki dövrlərdə əlbəttə ki, hər keçən gün, hər keçən il bu qardaşlıq missiyası artan xətlə inkişaf edib. Baxmayaraq ki, daha doğrusu 1918-ci ildə hamınıza məlumdur, Azərbaycan Xalq Cumhuriyyəti öz müstəqilliyini elan elədi və Azərbaycan Xalq Cumhuriyyətinin müstəqilliyini tanıyan ilk dövlət də elə Osmanlı İmperiyası idi və bu da həmin qardaş xalqının dövlətləşmiş bir respublikaya öz dəstəyini ilk formada ifadəsidir. Bilirsiniz ki, Xalq Cumhuriyyətinin ilkin elan olunması Tiflisdə baş verdi, sonra Gəncədə idi və bugün müstəqil Azərbaycanın paytaxtı Bakı həmin dövrdə bolşeviklərin işğalı altındaydı və tarix elə gətirdi ki, hələ həmin o Türkiyə-Azərbaycan qardaşlığı və Qafqaz İslam Ordusu fonunda birləşən qüvvələr 1918-ci ilin 15 sentyabrında paytaxt Bakını işğaldan azad elədilər və Azərbaycan Xalq Cumhuriyyətinin mərkəzi paytaxt Bakıya köçürüldü. Mən onu demək istəyirəm ki, bu həmin münasibətlərin Xalq Cumhuriyyəti dövründə ən yaxşı formatından biri elə Bakının işğaldan azad olunması əməliyyatıdır. Nuri Paşanın rəhbərliyi elədiyi Qafqaz İslam Ordusunun Bakıya, nəinki Bakıya, hətta doğma Neftçalamıza qədər uzanan qolları var idi. Bəli, bu faktı da hər biriniz çox yaxşı bilirsiniz. Yəqin ki, bizim izləyicilərimiz də bunu bilir ki, həmin dövrdə Bakını işğaldan azad edən Qafqaz İslam Ordusunun bir qrupu bizim rayonumuzda mənfur niyyətlərini həyata keçirmək istəyən ermənilərin qarşısını alarkən burada vuruşub və onların bir qismi şəhidlik zirvəsinə ucalıb. Bugün bizim rayonumuzda Bançay qəsəbəsində həmin o Türk şəhidliyinin abidəsi var və biz həmişə o abidəni ziyarət edirik və bu da qardaş Türkiyə olan sevginin, rəğbətin göstəricisidir. Təəssüflər olsun ki, sonra Azərbaycan müstəqilliyini itirdi. Bildiyiniz kimi 70 ilə yaxın müstəqil Azərbaycan olmadı. Azərbaycan Sovet İttifaqının müttəfiq 15 respublikasından biridir və həmin dövrdə təbii ki, Azərbaycanın müstəqil xarici siyasət yerinə yetirmək kimi bir imkanları yoxdur. Belə dövrün olmasına baxmayaraq, yenə də Azərbaycan, xüsusilə xalqımız qardaş Türkiyə öz dəstəyini ifadə edirdi, xüsusən də İstiqlal Savaşında qardaş Türkiyə öz münasibətini göstərmişdi. Mən bu yaxınlarda Nərmanovun bir qeydlərini oxuyurdum. Həmin qeydlər də yəqin ki, maraqlı olar. Nərmanov deyir, Atatürkə biz kömək eləyəndə, biz ona dedik ki, bu kömək borc deyil, bu kömək qardaş yardımıdır. Biz sizə bunu borc verməmişik. Yəni, bu onun göstəricisidir ki, baxmayaraq Sovet İttifaqı, baxmayaraq ki, Türkiyəyə qarşı olan mənfur niyyə, amma Azərbaycan xalqını qardaş Türkiyə olan münasibətindən döndərə bilməmişdir və münasibətlər kifayət qədər Sovet dövründə də normal qorunub, xalq tərəfindən saxlanıla bilmişdir. 1991-ci ildə Azərbaycanın müstəqilləşməsi münasibətlərin artıq Azərbaycanın özünün müstəqil xarici siyasət aparma imkanları dövlətlər arasında münasibətlərin də təbii ki, yaxşılaşmasına səbəb oldu. Həmin dövrdə baxmayaraq ki, NATO-nun təzyiqləri var idi, amma Türkiyə Azərbaycanın müstəqilliyini ilk tanıyan dövlət olmuşdu. Baxmayaraq ki, həmin dövrdə Sovet İttifaqı süqut eləməmişdi. Ondan bir ay sonra Sovet İttifaqı tamamilə süqut eləyəcəkdi rəsmi şəkildə. Bu da o uzun zaman həsrətində olan münasibətlərin iç qızılcımları idi. Sonrakı münasibətlər hər birinizə məlumdur. Müstəqillik dövrünün 30 ili yalnız bizim münasibətlərimiz yüksələn xətlə inkişaf edib. Özünüz də bilirsiniz ki, əsrin böyük müqaviləsi hesab olunan və Ulu Öndər Heydər Əliyevin memarı olduğu 1994-cü əsrin müqaviləsində məhz Ulu Öndərin təkidi ilə Türk Petrolları şirkəti, podratçı şirkət kimi müqaviləyə qoşulmuşdu. Daha sonra 1999-cu ildə İstanbul bəyannaməsi ilə Bakı-Tbilisi-Ceyhan əsas ixrac neft boru kəmərinin çəkilməsinə razılıq verildi və mən deyərdim ki, Bakı-Tbilisi-Ceyhan əsas ixrac neft boru kəməri layihəsinin təməlin qoyulması ölkələr arasındakı iqtisadi münasibətlərin kulminasiyası, təntənəsidir. Və Bakı-Tbilisi-Ceyhan müqaviləsini, layihəsini özündə əks etdirən o bəyannamə daha sonra Bakı-Tbilisi-Ərzurumu özündən gətirdi, Cənub Qaz dəhlizini özündən gətirdi və ötən illərdə layihələrin açılışı olan Trans-Anadolu, Trans-Adriatik layihələri idi ki, Avropanın böyük dövlətlərini özündə birləşdirir, amma layihənin həm memarı, həm gedişatını müəyyən edən dövlətlər Azərbaycan-Türkiyədir. Və Azərbaycan nefti bugün Türkiyə vasitəsilə dünya bazarına çıxa bilir. Bu, Azərbaycan-Türkiyə birliyinin, qardaşlığının ən böyük göstəriciləridir. Yəqin, hər birinizə məlumdur ki, bu qardaşlıq özünün təntənəsində növbəti dəfə bizim 2020-ci ilin 27 sentyabrında başlayan Vətən müharibəsində daha yüksək səviyyəyə çıxdı. Türkiyənin Azərbaycana olan dəstəyini çox yaxından hiss elədi. Bəli, bu
Vurğuladığınız kimi elə yaxın keçmişdə 44 günlük vətən müharibəsi dönəmində şanlı tariximizin yazıldığı bir dönəmdə Türkiyənin mənəvi dəstəyini biz yenə hiss etdik. Onlar da bizim kimi hər şəhidin, hər şəhid xəbərinə üzülür, hər qarış torpağın azadlığına bizim qədər sevinirdilər. Bədirə xanım, sözü sizə vermək istəyirəm. Siz bir mətbu orqanının rəhbəri kimi, ictimaiyyətdən təmadi olaraq informasiya ötürən şəxs kimi, eyni zamanda bir yazar kimi. Mən bilirəm ki, sizin vətən müharibəsində canını fəda edən Neftçala şəhidlərinə həsr etdiyiniz kitabınız da var, Nəfəsimiz Vətəndir kitabı. Ona görə kifayət qədər məlumatınız, xatirələriniz var. Sözü sizə verirəm, siz Türkiyə-Azərbaycan münasibətlərinin vətən müharibəsi dönəmindəki proseslərindən nə danışa bilərsiniz? Buyurun. Çox sağ olun, Xanina xanım. Mən də sizin bu verilişinizin ilk qonağı olaraq əvvəla təşəkkür edirəm dəvət üçün və verilişinizdə gələcəkdə uğurlar arzulayıram. Elə bir mövzudur ki, bu günlər çox aktual mövzudur. Həqiqətən hər bir Azərbaycan vətəndaşı bu barədə yəqin ki, ürəklə danışar. Bu elə mövzudur ki, həm vətən deyil, həm qardaşlıqdır. Bu günləri Türkiyə və Avropaca nəticələrini biz izləyirik, yəni bunu ürək ağrısıyla izləyirik və bu münasibətlərin kökünə baxırıq, eyni zamanda qayıdırıq vətən müharibəsindən, tarixdən Fərhad müəllimin qeyd etdiyi kimi Türkiyə-Azərbaycan münasibətlərinin tarixi kökləri vardır. Bu günləri bizim dövlətimiz bütün dünya dövlətləri ilə, sülh niyyəti ilə tolerantlı, multikultural dəyərləri qorumaqla dinc şəhərdə yaşamaq istəyir. Yəni bu niyyətlə müxtəlif müqavilələr imzalayır. Lakin biz Türkiyə ilə, Türkiyə dövləti ilə münasibətdə biz daha çox qardaşlıqdan danışırıq. Bu dostluğun kökləri qardaşlığa sökənib. Necə ki, deyirik ki, biz necə deyə bilərik ki, biz ayrıyıq, biz bir ağacın qollarıyıq. Eləcə də vətən müharibəsində biz türk qardaşlarımızı yanımızda gördük. 27 sentyabr 2020-ci ildə Azərbaycan öz suveren hüquqlarının bərpası üçün, ərazi bütövlüyünün yenidən bərpası üçün, beynəlxalq təşkilatların edə bilmədiyi qətnamələri həyata keçirmək üçün vətən müharibəsinə başladı və bu vətən müharibəsinin ilk günündən Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan Azərbaycan tək deyil, biz onunla yanındayıq mesajını verdi. Bu mesaj həm siyasi olaraq bütün dünyada Azərbaycan xalqına dəstək edir, eyni zamanda xalqımıza mənəvi dəstək edir, ordumuza dəstək edir, ruh yüksəliyi verdi ordumuza və bu 44 gün davam edən müharibədə Azərbaycan xalqı bir qərinəlik həsrətinə son qoydu. Biz qələbə qazandıq və bu qələbə paradında ən çox sevindirici hal ondan ibarət idi ki, qələbə paradında Türk Cumhurbaşqanı bizim cənab prezidentimiz İlham Əliyevlə çiyin-çiyinə dayanmışdı. Və bütün bu Türk dünyasının bu dostluğu, qardaşlığı dünyaya bəyan edirdi ki, biz əbədi olaraq birlikdəyik, biz əbədi olaraq Türk dünyasını qoruyacağıq. Bu həqiqətən də bütün xalqımızın sevincidir və bu sevincin kökü bayaq qeyd olunduğu kimi bizim Türk dünyasının böyük şəxsiyyəti Mustafa Kemal Paşadan onun hələ 1921-ci ildə yazdığı bir məqaləsində qeyd edirdi ki, Azərbaycanın sevinçləri kədərimiz, Azərbaycanın sevinci sevincimizdir. Azərbaycan bizim qardaşımızdır. Həmin qardaşlıq bu gün də ən gözəl bariz şəkildə təzahür edir. Biz bunu təkcə Vətən müharibəsində deyil, ondan sonraki dönəmlərdə də izlədik, quruculuq dönəmində izlədik, Şuşa bəyannaməsində izlədik, hansı ki 2021-ci ildə Milli Qurtuluş günündə iki böyük dövlət, Azərbaycan və Türk dövləti Şuşa bəyannaməsini imzaladı. Şuşa bəyannaməsi bütün dünyaya bəyan etdi ki, biz müttəfiqik, biz tarixi bu qədim şəhərimizin artıq sahibiyik. Bundan sonraki dönəmdə bizim əlaqələrimiz yenə də əlaqələrimiz davam edir. Türk şirkətlərinin Qarabağda quruculuq işində yaxından iştirak etməsi, Füzuli-Şuşa magistral yolunun çəkilişində, Göygöl-Kəlbəzər magistral yolunun çəkilişində onların yaxından iştirak etməsi həqiqətən bizə ruh yüksəkliyi verir, bütün xalqımıza. Eləcə də Füzuli Hava Limanında Rəcəb Tayyip Erdoğanın iştirakı bizi çox sevindirir, qürurlandırır. Daim olan bu əlaqələrin inkişafı bütün dünyaya bəyan edir ki, Azərbaycan türk qardaşlığı əbədidir, dönməzdir, sarsılmazdır, yorulmazdır. Biz bu dönəmdə həqiqətən cənab prezidentimizin dünya jurnalistlərinə suallarına verdiyi cavablarda da aydın görür ki, onları müxtəlif istiqamətlərə yönəltmək istəsələr də bu birliyə, bu dostluğa heç bir sarsıntı verə bilmirlər. Eləcə də biz bu dostluğu cənab prezidentimiz başda olmaqla yüksək qiymətləndiririk. Vətən müharibəsində PUA-ların təmin edilməsi, Azərbaycan ordusunun PUA-larının təmin edilməsində Pakistanın və Türkiyənin
bizə dəstəyi həqiqətən danılmazdır. Və biz buna görə, bu dostluğa, bu qardaşlığa görə bütün xalqımız minnətdardır hər zaman. Vətən müharibəsindəki qələbəmiz bütün Türk dünyasının sevincinə səbəb olmuşdur. Həqiqətən də biz izləyirdik ki, onlar internetdə bu müxtəlif mesajlar yazırdılar ki, Azərbaycan neçə ilin həsrətinə son qoydu, şəhidlərin qanını aldı, düşmən tapdağında qalan torpaqlarına sahib oldu. Bu bizim böyük qələbəmiz idi. Bu qələbədən sonra da bayaq qeyd edik kimi iqtisadi layihələr davam edir. Azərbaycanın yenidən, necə deyək, Zəngəzur dəhlizinin açılması yolunda Türk dünyasına qovuşacaq və Zəngilandan keçən Zəngəzur dəhlizinin, Şərqi Zəngəzur dəhlizinin reallaşması Azərbaycanın yenidən Türk dünyasının birliyini daha da möhkəmləndirəcək. Yəni, sahiblərimin də qeyd etdiyi kimi Türkiyə-Azərbaycan birliyi zaman-zaman müxtəlif çətinliklər, müxtəlif sınaqlar qarşısında qalıb, amma çiyin-çiyinə bu mübarizədən üzəl çıxıb. Çox şükürlər olsun ki, üzəl çıxıb. Biz bu sınaqları Fərhad bəy daha keçmişdən, Bədirə xanımın yaxın keçmişdən misalları göstərdilər. Hətta belə bir məqamda biz yenidən qurma işlərini davam etdirdiyimiz bir zamanda Şərqi Zəngəzur, Qarabağ iqtisadi rayonlarında bərpa işləri gedən bir vaxtda yenə birləşdik, bu zərzələrinin fəsadlarının aradan qaldırılmasına böyük səylə birlikdə çalışırıq, eyni amal uğrunda mübarizə aparırıq. Dövlət səviyyəsində nəzarətdə olan belə bir həssas dönəmdə bizim rayonumuzda da həmçinin yardımların toplanması ilə bağlı məntəqə yaradılmışdı və bu məntəqəyə böyükdən kiçiyə, 7-dən 70-ə necə deyərlər, hər kəs, hətta rayonda fəaliyyət göstərən idarə təşkilat müəssisə nümayəndələri də daxil olmaqla ardı arası kəsilməyən yardımlar paylaşıldı. Fərhad müəllim, siz bu yardım toplama məntəqəsində koordinasiyanı təşkil edən bir şəxs kimi, demək olar, səhər açılandan aşama kimi bu proseslərin mərkəzində olmuşsunuz. Nə deyə bilərsiniz? Bizim vətəndaşlarımızın, Türk qardaşlarımıza olan doğmalıq hissindən və bu proseslərin gedişatından zəhmət olmasa məlumat verin. Sualınıza görə təşəkkür edirəm, Xanlar xanım. Bədirə xanım da vurguladığı vətən müharibəsi həqiqətən də bizim iki dövlət arasında münasibətlərin ən yaxşı forması idi, ən yaxşı təzahür forması idi, belə demək olar. Bizim siyasi, iqtisadi sahəsində əməkdaşlığımız artıq vətən müharibəsinin hərbi əməkdaşlığa çevrilmişdi və həmin hadisələrdən sonra Azərbaycan ordusunda Türk modelinə keçib, komanda hərbi birləşmələrinin yaradılması və digərləri Azərbaycan-Türkiyə arasındakı münasibətlərin yeni mərhələyə keçdi. Və Bədirə xanımın da düzgün vurğuladığı kimi vətən müharibəsindəki əməkdaşlıq səviyyəmiz bizi bugün Türkiyədə baş verən zəlzələlər qarşısında sakit dayandıra bilməzdi. Çünki vətən müharibəsində Türkiyənin qardaş Azərbaycana elədiyi yardımın miqyası sonsuzdur. Bizim 30 ilə yaxın davam edən Qarabağ miskilimizə məhz Türk qardaşlarımızın böyük dəstəyi ilə biz son qoya bildik. Və bugün Türkiyədə adlı zəlzələ və zəlzələnin səbəb olduğu dağıntılar varsa, təbii ki, biz həmin dağıntıların aradan qaldırılması istiqamətində bütün dünya olaraq və xüsusilə də başda Azərbaycan olmalı, səfərbər olmalıydı. Və siz də verilişin əvvəlində vurguladığınız kimi həm ölkə başçısı cənab İlham Əliyevin, həm Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyeva tərəfindən tonlarla humanitar yardımlar Türkiyənin həmin o zəlzələdə təsirlənən bölgələrinə göndərildi və bu yardım kampaniyası artıq bölgələrə yayılmağa başladı. Dəfəcə dövlər, Heydər Əliyev fondu xətti yox, cəmiyyətin sosial sifarişinə çevrilmişdi. Və bizim uşaqdan böyüyə bütün vətəndaşlarımız Türkiyəyə yardım eləmək, Türk qardaşlarımızın düşdüyü bu ağır durumdan tezliklə çıxması üçün əlindən gələni etmək istəyirdi. Neçə gün davam elədi bu? Təxminən 4 gün müddətində davam elədi, 4 gündən biraz artıq müddətində davam elədi. Biz Neçalı rayonunda müxtəlif vətəndaşlardan, xüsusilə ictimai fəallardan belə bir geri dönüşlər alırdıq ki, biz də Türkiyəyə yardım eləmək istəyirik. Könüllü gəncləri mən görmüşdüm. Bəli, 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 çox idi. Yani, bunlar hətta canlı fəda etməyə hazır idilər. Əlbəttə. Bilirsiniz, Türkiyəyə maddi yardım yeganə yolu AFAD-ın hesabına köçürməkdir. Amma müxtəlif formada humanitar yardımlar da var idi. Və rayonda vahid mərkəzə toplanması bizim əsas prioritet istiqamətimiz idi. Və biz belə bir məntəqənin yaradılması, həmin məntəqə haqqında məlumatın ictimaiyyətə çatdırılması, məntəqədə toplama, çeşidləmə, qablaşdırma, yola salma, bu proseslərin təşkilini həyata keçirmək lazım idi və bu, mən deyərdim ki, cəmiyyətin bayaq da vurguladığım kimi sosial sifarişidir. Vətəndaşlar bunu istəyirdi. Vətəndaşların istədiyi də prosesin gedişində özünü bir neçə dəfə, dəfələrlə sübut elədi. Və biz aksiyanı başladıq, hələ fəlakətin bir neçə günü yaşanırdı. Biz həmin aksiyanı başladıq. Başladığımızdan cəmi yarım saat sonra Xanlar xanım aksiyaya ilk iyanələr qəbul olmağa başladı. Və 4 gün ərzində mən deyərdim ki, minlərlə Neftçalı həm yerlimiz həmin iyanələrə öz qatqısında bulundu. Bəziləri cehizliyindən yorğan döşək, bəziləri təzə alıb geyinmədiyi geyimlər,
bəziləri dükanlardan ərzaq məhsulları, gigiyenik vasitələri ianə edə bilər və mən bunu da deyim, izləyicilərimizə də qoy aydın olsun ki, biz nəzərdə tuturduq ki, həmin yük maşını bu fəaliyyətə başlayan 4 qonşu rayonun yükünü daşıyacaq. Və bu o deməkdir ki, Neftçala üçün ayrılan yer bizim rayonumuz üçün həmin yük maşının 4-də 1 hissəsidir. Amma xoşbəxtlikdən belə oldu ki, xüsusi şəbəkələrdən də bunu izləmişdik. Bəli, bəli, xüsusi şəbəkələrdən də tamamilə həmin o yük maşında oldu və bizim əlavə yük maşınına ehtiyacımız oldu. Mən deyərdim və səmimiyyətimlə bunu deyə bilərəm ki, əminliklə bunu deyə bilərəm ki, Neftçalada baş tutan humanitar yardım aksiyası demək olar ki, bölgələrimizdə baş tutan aksiyaların ən öndə gedənlərindən biridir. Həm idarə müəssisə təşkilatların bu aksiyaya qoşulma səviyyəsi, həm sahibkarların iyanəsi, həm fərdi fiziki şəxslərin iyanəsi, həm könüllü dəstəyi hər tərəfli formada mən deyərdim ki, birləşmişdik, Türkiyə üçün səfərbər olmuşduq ki, bu yardımlar ən yaxşı formada çatdırsın. Bu yardımların toplanması prosesində daha hansı həssas məqamlara rast gəldiniz bu qardaşlığı ifadə edən, bu sevgini göstərə biləcək maraqlı? Bəli. Təbii ki, kifayət qədər. Biz 4 gün ərzində minlərlə neftçalanını zəngin açdıq, minlərlə neftçalanını qəbul elədik. Bəziləri öz yüklərini bir nəfərlə gecələşdirib onunla yola salırdılar. Biz yəqin ki, siz özünüzdə o Laçından olan şəxsin nə qədər köhnə model avtomobildə yardımlar gətirdiyini görmüşdünüz Bakıda. Mən deyərdim ki, neftçalanımız da bu sahibə heç də geri qalmadı. İnsanların yardımsevərliyi, onların bilinirdi ki, bu insanlar canı könüldən, qəlbən qardaş Türkiyəyə yardım eləmək istəyirlər. Bəlkə də onların maddi durumu aşağıydı, bəlkə də onlar özləri hansısa bir çətinliklə üzəkdilər. Amma bunu bir kənara qoyub, milyonlarla insanın evsiz-eşsiz qalmış vətəndaşların harayına çatmağa çalışırlar. Və mən deyərdim ki, biz neftçalılar yaxşı formada harayına çatdıq. Xanlarım, sualınıza gələndə, həqiqətən də belə bizi kövrədən, təsirləndirən məqamlar çox idi. Biz vaxtaşırı sosial şəbəkələrdən Türkiyədə baş verən hadisələrdə öyrənib, orada könüllərlə də bölüşürdük ki, həlak olanların sayı bu qədərdir, bu günləri bu qədər uşağı xilas edə biliblər və həmin o hadisələrin fonunda hətta yeri gəlmişdən qeyd edir, bugün artıq hadisədən 11 gün keçməsinə baxmayaraq, bir canı da artıq xilas ediblər, 17 yaşında. Bəli, bəli, xilas etmə əməliyyatlarında azərbaycanlarımız da iştirak edirlər, onlar da xilas edirlər. Biz balaca azərbaycanlı uşaqların öz çantalarında şirniyyat verdiyini görürük. Onlar əmindirlər ki, o yardım həmin o türk həmyaşıdlarına çatanda təkcə çanta yox, eyni zamanda şirniyyatın dəstək göstərsinlər. Onlar yazdığı məktubları biz oxumağa çalışırdıq bir hissəsin və həqiqətən də təsirlənirdik, görülənirdik ki, insanlar, bizim xüsusilə balalarımız bu prosesə real və düzgün qiymət verə bilirlər. Mən çox xoşbəxtəm bu proseslərin koordinasiyasında yaxından iştirak elədiyimə görə və bizim ictimai nümayəndələr də onu bilməlidir ki, bizim yığdığımız məhsulların dəyəri 100 min manatlarla ölçülürdü. 34 adda quru və qablaşdırılmış qida məhsulumuz var idi, 18 adda dərmal preparatlarımız var idi, 30 addan yuxarı, 30 çeşiddən yuxarı geyim məhsulları, təzə, yeni geyim məhsulları ianə olunmuşdu. Təxminən 25 müxtəlif formatda geyinik vasitələr biz Türkiyəyə yola sala bildik. Statistikaya mən nəzər saldım ki, ötən gün bizim Mərkəzi İcra Hakimiyyəti orqanları, eyni zamanda Yerli İcra Hakimiyyəti orqanlarının birgə topladığı yardımlar, 6-sından 14-ünə kimi olan yardımları 262 ədəd tır, 12 ədəd təyyarə daşıyıb, yəni bu qədər miqyasın böyüklüyündən xəbər verir. Buna çadırlar, səhra hospitalı, səhra mətbəxi, konteyner, generator, qızdırıcı və digər texniki vasitələr, tibbi ləvazimatlar əsas bundakı xəsarət alanlara lazımdır. Çox xoşbəxtlik xanlara xanım ki, bizlə neftçalılar olaraq bütün əhalimizin birgə sayı nəticəsində bu aksiyada ən fəal formada iştirak elədi və əgər qardaş türk xalqına tövbəmiz toxundusa, onların normal həyata geri qayıdışı üçün bir az da prosesi sürətləndirə bildiksə, nə xoş bizə və mən əminəm ki, qardaş Azərbaycan bu yardımları heç bir halda zəngitməyəcək. Ötən günlərdə siz şahid oldunuz, Türkiyənin, Şimali Kibirin və Doğma Azərbaycanımızın kanalları birgə yayıma çıxdılar və 115 milyard TL-dən yüksək məbləğ iadə olundu ki, mən əminəm ki, bu da ən azı zədələnən, dağıtlar altında qalan bir neçə rayonun bərpasına imkan yaradacaq. Budur Türk-Azərbaycan qardaşlığı, birliyi və mən əminəm ki, bu təbii fəlakətin nəticələri çox qısa zamanda aradan qalxacaq. Allah ölənlərə rəhmət eləsin, yaralıları tezliklə şifa versin. Hər şeyin Türk üçün yaxşı olacağını əminik. Bəli, həqiqətən də qeyd olunduğu kimi
böyükdən kiçiyə hər kəs bacardığı, mən deyərdim ki, bacardığından da artıq maddi mənəvi dəstəyini bütün əl çatan vasitələrlə bəziləri qeyd olundu, onlayn olaraq maddi yardım göndərərək bəziləri bütün şəhər və qəsəbə kəndlərimizdə, rayonlarda yaradılan yardım toplama məntəqələrinə tələsərək, hətta bəziləri birbaşa olaraq hadisə yerinə gedərək öz yardımını göstərməyə çalışdı. Bədirə xanım, siz bəs bu dönəmdə insanlarınızda hansı hissləri müşahidə etdiniz? Bəlkə sizin başqa təklifləriniz var, hansı formada insanlarımız hazırdır onların acılarını nisbətən dindirməyə, daha fərqli formada yardım etməyə? Doğrusu baş verən faciə ağırlığıyla o qədər dərin yaralar açıb ki, onu ancaq el birliyi ilə, ruh birliyi ilə, xalqımızın birliyi ilə, qardaşları ilə aradan qaldırmaq bəlkə mərhəm ola bilər. Çünki insanlar bütün ailəsini itirənlər var, bütün doğmalarını itirib tək qalan var, körpələr var, valideynsiz. İzlədikcə insanın qəlbi dözmür. Yəni, bu ona görə də mən bu sualı sizə verdim ki, bu dəfə artıq bir məşhur anlaşı kimi, bir, bir ana kimi burada valideynlərini itirən o 21 günlük körpənin o sual çıxması həqiqətən insana o qədər təsir edir ki, çox ağırlıdır. Bugünlər dövlətimiz səviyyəsində, rayonumuz səviyyəsində bu işlər həyata keçirilir, köməklik. Həqiqətən də o yardım etmək üçün insan baxır evinə ki, nə, daha çox nəyə yardım edə bilərəm. Mən elə gəlir ki, bu yardımlar bir dəfələ bitməyəcək əlbəttə ki, müntəzəm olaraq hansı ki, o yerlərdə yeni şəhərlər qurulana qədər, insanlar evinə təmin olunana qədər davam edəcək. Bugün də izlədikcə ki, bugün 25 konteyner ev yola salınıb Türkiyəyə. Yəni dövlətimiz tərəfindən, birinci vitse-prezidentimiz Mehriban xanım tərəfindən, cənab Prezident İlham Əliyev tərəfindən bütün bu görülən işlər bizi də vətəndaş olaraq boynumuza düşən, üzərimizə düşən nə yük varsa onu çəkməyə çağırır. Və biz insanlarımızın bu cür həm rəyliyinə, həm sevinirik, həm də qəlbən ağrıyırıq ki, bu Türk xalqının başına gələn bu faciə həqiqətən də çox ağır oldu. Bugün ora psixologlar yola düşüb, həkimlər yola düşüb. Yəni, insanları həyata dəstək olmaq üçün, qaytarmaq üçün, onların ruhən heç olmasa dəstək olmaq üçün. Bu günləri eyni zamanda bizim tələbələrimiz də dəfn oldu, Azərbaycanlı tələbələr, Allah hamısına rəhmət eləsin, bütün faciə qurbanlarına. Müştət tələbələr də daxil, 10 Azərbaycanlı bu. Allah hamısına rəhmət eləsin, yaralılara Allah şəfa versin. Biz həmişə yardıma hazırıq, gücümüz niyə çatarsa, yəni davamlı dəstək etməyə hazırıq. Əgər dövlətimiz tərəfindən ailələr də gələrsə, nə vaxtsa müəyyən köməkliyi dəstək lazım olursa, yenə evimdə də onları ayarlamağa, qapımı açmağa, yəni həmişə hazıra, körpələrə də eləcə. Allah şəfa versin xəstələrə, bu faciənin nəticələri Allahın köməkliyi ilə tezliklə aradan qalsın. Əlbəttə, Türkiyə böyük dövlətdir, Türkiyə dövlətdir. Biz inanırıq ki, Türk xalqı dözümlü xalqdır, böyük xalqdır və o baş verən bu faciənin ağırlığını mərdliklə, cəsarətlə, eyni zamanda mətanətlə tab gətirərək qaldıracaqdır. Zəlzələrin fəsadları düzdür, çox böyükdür, hesaba sığmayan bir faciədir, amma biz əminik ki, Türkiyə qüdrətli dövlətdir, böyük dövlətdir. Bundan öncəki sınaqların öhdəsindən gəldiyi kimi bunun da öhdəsindən gələcək, bu acı günlər də keçəcək, izi qalsa da bu yaralar da sağalacaq və ən əsas məqam, cənab prezidentimizin də qeyd etdiyi kimi, biz bu dünyaya bir daha nümayiş etdirdik ki, Türkiyə-Azərbaycan əlaqələri təkcə dövlətlər arası səviyyədə deyil, dövlət başçıları səviyyəsində deyil. Vətəndaşlar səviyyəsində də qardaşlıq əlaqələri mövcuddur və bu təbii haldır. Türkiyə-Azərbaycan bir cümruqdur, bir ürəkdir, bir candır və biz bu belə bir çətin məqamda onların yanındayıqsa bununla şərəf duyuruq. Sonda həyatını itirənlərə Allahdan rəhmət diləyir, yaxınlarına dərin hüzünlə başsağlığı verir, xəsarət alanlara tezliklə şəfa tapmasını arzulayırıq. Müzakirəmizi burada yekunlaşdırırıq, gəldiyiniz üçün və fikirlərinizi bölüşdüyünüz üçün hər birinizə təşəkkürümü bildirirəm. Çox sağ olun.